Herkese salam dostlar. Ümid edirəm hər biriniz çox yaxşısınız. Kanalıma xoş gəlmisiniz. Bugün qızlarla birlikdə Sumqayıt bulvarına gedirik. Mənim uşaqlığım orada çox keçibdi. Çox əylənmişik orada. İstəyirik ki, bugün birlikdə orada çoxluca əylənək və siz də buna şahid olun. Salam. Hamınız xoş gəlmisiniz. Salam, xoş gördüm. Allah xoşbəxt eləsin, oğullu balalı olsunlar. Bir yastıqda qocasında. Salam, xoş gördük. Leylan. A few moments later. Salam, bugün Sumqayıta gedirik. Uje Bakı bizə darlıq eləyir. Dedik bir şey yox. Sumqayıta gedək, bəli. Və Sumqayıt bulvarını biraz gedib gəzək, oradakı attraksiyonlara minək. Bəli, Leylanın uşaqlığı orada keçib, biz orada gəzdirəcək. Şübhəli əgər yadında qalsa V12-sindən. Nəysə, yolda davam edirik. Sağ olun, Matva. Sağ ol balam. Mən Leyloşum. Ben Leyloş. Deməli arkadaşlar, heç nə Sumqayıta gidiyoruz. Salam bu arada, Sumqayıta gedirik. Heç nə, bu qədər. İnşallah attraksiyonlarda qusub eləməliyik. A few moments later. Sumqayıta bowlingə mi gedirik? Bəli, Allah sizin cəzası versin. İndi bir də trip atım gedim, indi təzən qayıdım dala. Bir mənə də xəbər eləyin də arada. Bowlingə getdiyimdən xəbərdar deyiləm. İşdən çıxıb yazın. Məndən xəbərsiz heç nə. Salam arkadaşlar. Bayaq salam verməyi unutmuşdum. Bir də salam verirəm ona görə. Sumqayıta gedirik. Bowlingə gedirikmiş, xəbərim yox olmuş. Mənə də bilgi keçməyiblər. Heç nə, bu qədər. Moralim bozuldu. Buyurun. Biz bowlingə gedirik. Məzələnsiz. Kim dedi bowlingə gedirik? Salam verməm izləyicilərimə. Hello arkadaşlar. Minnakım. Mənim sevimli Minnakım. Bir dəqiqə dostlar. A few moments later. Boyum çatmadı. dostlar boyum çatmır. Qız model ikinci kız olduğu üçün. Hele. Ay, biabır olduq deyəsən. Buyur. Çox danışmayayım. YouTube kanalımın yeni izləyicisi. Salam ver kanalıma. A few moments later. Yenə özünü tərifləyir. Bu yenə özünü Lalə tərifləyir. Ayloş da özü üçün yenə də gedir sakit. Mənim ağıllı balam. Minnoşum. Bu formada. Sumqayıta gedirik. Mənim çocukluğum. Güzel şəhərim. Əslində atamın şəhəridir, mənim şəhərim deyil. Nə olsun? Atamın şəhəri, mənim şəhərim. Nə fərq var? Herkes olayla binmiş atraksiyonun birine neçə saatdan sonra. Yəni ki, bu açdım. Ne bakalım ne zaman yani hangi tarafa döneceği yani biraz Və Leylanın başı orada şaqqadarak Leylanın başını səslənə istəyirdi amma belə qorxu deyil. şey bulandırıcı deyil, çox qəşəngdir. Əslində mən bunu görürsünüzmü? Ona bilmək istəyirdim. Bilən var ki, çox yoruldum bunun arxasında durmaqdan və belə deyim ki, səbrim çatmadı onun arxasında durmaqdan. Gəl buna mindim, amma peşman deyiləm, çox yaxşıydı. İndi qızlar da belə bir tırtıla miniblər. Yağış yağır. Bu kız da çok əsəbləşib. Deyir ki, niye yağış var? Minnakımın kombinine bakın. Kombini minnak. Kombine alakamıza bakın. Ben eteği giymişim dostlar. Bu da şort. İkimiz de bu olmamıza bakmayarak farklı tarzlarımız var. Evet. Bu arada dostlar yağış çok qəşəngdir. Yine size göstereceğim. Bir de yaxşı var. Ups. Sakit vakti sonra çeşmiştik. Bəli, Sami. Keçəm.
dostlar. Atraksiyonlara mindik dostlar. İndi gedirik başqa atraksiyon minməyəm. Mən haçan vlog çəkmək istəsəm qızlarla bir yerə gedəndə yağış yağır. Keçən dəfə də Hərəkətli insanlarıq deyə yağış yağır. Hər yerdən özümüzü bərəkət aparır. mən çəkirəm deyə bəlkə də bərəkət məndən gəlir. Çalmasın. Amma qəşəngdir də. Yağış da yaxşıdır. Yaz yağışıdır, yay yağışıdır. Yaz şübhəli. Çox qəşəng. Top. Bilirsiniz nə istəyərdim belə yağışdır hə? Sakit, huzurlu bir ortam olsun. Qəşəng gəzim yağışda. Belə harasa belə rəqs eləyim, özüm üçün belə heç kimə baş qoşmasın da. Çox huzurlu, sakit və çox gözəl bir ortam olsun amma. Bu formada. Tək olmayım təbii ki, tək olmaq istəmirəm. Amma yanımda biri olsun və birlikdə gəzək yağışda. Bu formada. Neyse, gedək başqa atraksiyonlara minməyə. Atraksiyona minərkən çox video çəkə bilmirəm. Çünki qorxuram ki, telefon düşər, ya nəsə olar. Çünki özümü də qorumaq məcburiyyətindəyim ona görə. Mikrofonu qoşmamışam. Hər dəfə qoşanda səbəşirəm. Ona görə inşallah ki, səsim yaxşı gəlir ora. Bu formada. Belə. Yaxşı dostlar, çox tanışdım sizə. Öpürəm, gedək, görək. Hansı atraksiyonlara minirik, nə indirik. Paka. Dostlar, meşəyə xoş gəldik. Biz atraksiyonlarını tapmaq üçün Yine Türk. evet, gəlmişik meşənin içindən. Qızlar da burada. Aps. Evet, atraksiyonları tapdıq. Bəli dostlar, tapdıq axırki. Axırki tapdıq. Bəli. Dostlar, buna biraz qorxuram, amma ki Aylin nə düşünürsən? I am happy arkadaşlar. Aşkım. İşte benim aşkım. Buna biz korkamızlar ama neyse. Kızlar. Leyla. Gözler. İki saatte gözlüyoruz herhalde. Ailenin sevdiği mahalar. Arkadaş niye fırlıyor bize? Kusası yoktu ki şimdi. Ya. Yavaş yavaş dostlar başlayırıq. Etrafı göstərmişəm. A few moments later. Bərbad idi, yəni dəhşət bərbad. Yəni mən buna bir də əsla bilmərəm. Əsla. Qışqırmaydan mən təsəvvür edin ki, boğazım yırtıldı da, yəni səs tonundan başa düşürsünüz necədir. Dəhşət bərbad idi da, yəni. Oh my god. Deyir ki, qəşəng idi. Lan harası qəşəng idi bunun? Deyilən harası qəşəng idi bunun? Çok iyi ya, çok qəşəngiydi. Bayağı adrenalin yaşadım. Adrenalin deyir, mən orada ölürdüm. Hem de adrenalin ama yok ya. Dostlar, mən tövsiyə eləmirəm. Gəlib eləməyin, bura lazım deyil. Yəni ki, mən tövsiyə eləmirəm. Oh my god, mən dəhşət qorxdum ki, çox bərbad idi. Bərbad. Side eye. Criminal offensive side eye. Dostlar, buna mindik və həqiqətən bərbad idi. Səfərin belə qalmışıq, yəni belə, sonra belə. Dəhşət qorxulu idi. İndi gedirik dostlar, buna minməyə gözləyin. İndi buna minəcəyik, görəm mən sizə deyəcəm necədir. Dostlar, bir dənəsinə də mindim, amma ki, təbii ki, o birinci dediyimdən kimi deyildi. O çox qorxuluydu. Bundan sonra mindiyim biraz yaxşı idi, amma hələ də başım gicəllənir, yəni nə məcbur idi da mənə, bilmirəm. Türkan deyir ki, o ikinci mindiyimiz daha qorxuluydu. Valla heç de yani birinci korkulu değildi ama üçüncü hakikaten korkulu. Mən yerləşdirəcəm videoya o şeyi, həqiqətən də qorxuluydu da, yəni dostlar. Sen üçüncüden korktun. İkincidən biraz qorxdum, amma şey, əslində qorxmadım. Birinci çox qorxuncu idi amma. Bilmirəm. Mən hətta düşmək istirdim ikincindən, çünki birincinin hər şeyində qalmışdım da, yəni şokunda qalmışdım belə qorxusunda. Nəysə, bu formada, amma çox əyləncəli idi.
Videomu izlədiyiniz üçün təşəkkür edirəm dostlar. Bu xatirə kimi qalmağını istədiyim videolardan biri idi. Mən çəkərkən çox əyləndim. Ümid edirəm siz də izləyərkən əylənərsiniz. Təşəkkürlər. Özünüzə çox yaxşı baxın. Sağ olun.